olsun kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyənə paylaşmağı unutmayın. Yaşlı Nərmin Quliyevanı öldürməkdə ittiham olunan İlkin Süleymanovla bağlı maraqlı faktlar ortaya çıxıb. Kivdə çıxan məlumatlara görə İlkinin əmisi oğlu polisdir və buna görə də istintaq vaxtı kənddəki bütün evlər axtarılarkən polis olan əmisi oğlu onların evlərini axtarmağa imkan verməyib. Səbəbini isə belə izah edib ki, İlkin ziyalı oğlan da atası anası isə yaşlı insanlardır. Onların bu işlə əlaqəsi ola bilməz. Ancaq Daxili İşlər Nazirliyi açıqlama yayıb ki, İlkinin əmisi oğlu polis olsa da istintaq prosesində iştirak etməyib. On yaşlı Nərmin Quliyevanı öldürməkdə ittiham edilən İlkin Süleymanovun dünən saxlanılmasından sonra gündəmə gələn növbəti məsələ həmin şəxsin qohumunun hüquq mühafizə orqanları əməkdaşı olmasıdır. TV Press agentliyinin iddiasına əsasən İlkin Süleymanovun əmisi oğlu olan polis işçisi 47 gün ərzində cinayəti gizlətməkdə ona kömək edib. Bildirilir ki, hazırda polis əmisi oğlu da saxlanılaraq istintaqa cəlb edilib. Qafqazinfo yayılan bu məlumatla əlaqədar mərhumun atası Şərif Quliyev ilə danışıb. O deyib ki, İlkin Süleymanovun əmisi oğlunun polis olması faktı düzdür, ancaq bundan başqa heç bir məlumata sahib deyil. Onun ad və ya soyadı barədə heç nə bilinmir. Daxili İşlər Nazirliyinin mətbuat xidməti isə, İlkin Süleymanovun əmisi oğlunun polis olması xəbərini təsdiq edib. Nazirlikdən verilən məlumata görə İlkinin əmisi oğlu Siravi polis serjantıdır. Buna görə də heç bir əməliyyat axtarış və istintaq hərəkətlərində iştirak etməyib. Onun bu işlərə heç bir aidiyyatı yoxdur. Hazırda aparılan istintaq zamanı saxlanılmayıb. Nərmin Quliyevanın ailəsindən də həmin polis serjantın istintaqa cəlb edilməsi ilə bağlı şikayət verilməyib. İstintaq prosesi isə davam edir. Xatırladaq ki, sözü gedən polisin Nərminin axtarışı müddətində İlkin Süleymanovun evinə baxış keçirməsinə mane olduğu da əsas iddialar sırasında idi. Xatırladaq ki, məlum qətl hadisəsində şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahimoğlu ötən gün tutularaq istintaqa cəlb edilib. Rəsmi məlumata görə İlkin Süleymanov şübhəli şəxs qismində müdafiəçinin iştirakı ilə dindirilərkən törətdiyi əməli tam etiraf edib. Redaksiyamıza maraqlı video görüntü göndərilib. Kadrlarda Dondar Quşçu kəndində çəkilən sakinlərlə söhbət olunur. Videoda sakinlər İlkinlə bağlı maraqlı sözlər deyib. Birlikdə izləyək. Thank you.
Bugün Tovuzun Dondar Quşçu kəndində yaşayan vətəndaşlardan biri kanalımıza maraqlı video görüntü göndərib. Videonu çəkən şəxs 10 yaşlı Nərminin qətlində şübhəli bilinən İlkin Süleymanovla bağlı kənd sakinləri ilə söhbət edib. Maraqlı budur ki, kənd sakinləri İlkin Süleymanovla bağlı yüksək fikirdədirlər və onun bu cür vəhşicəsinə qətl törətməsinə inanmırlar. Ard-arda çıxan xəbərlər, video görüntülər hamımızda çaşqınlıq yaradır. Hər halda istintaqın yekununu gözləməkdə fayda var. Bu arada şəhər sakinləri arasında sorğu keçirdik. 10 yaşlı Nərmini vəhşicəsinə qətlə yetirən insana hansı cəza verilməli deyə soruşduq, cavab verdi. Ona ən ağır cəza xanım, belə olar da, İrandakı bizim müsəlman xalqının qanunu kimi onlara asmaq lazımdır. Onu xalqın qarşısında asmaq lazımdır. Məncə ölüm cəzası bağışlamaq olmaz. Elə Allahsız, vicdansız, layaqətsiz insanları heç vaxt bağışlamaq olmaz. Ona öncə Allah cəzasını versin, sonra bizim bəndələr. Elə cəza versin ki, bir də körpələrə, mənim də öz körpəm var, biri qəribdədir, biri burdadır. Ona Allah Taala elə cəzasını versin ki, sonra bəndələr elə qalxsın ayağa ki, bir də uşaqlara zülüm verməsinlər. Yazıqdır, körpələrin heç bir günahı yoxdur. Vəhşilik də insaniyyətlik deyil, insan hərəkəti deyil. Elə onlara heç insan da demək olmaz elə bəndələrə. Ona ümumiyyətlə ölüm hökmü verilsə, bir də bəlkə o vəhşiliklər təkrarlanmaz. Elə yenə dediyim kimi, həmin qıza başına açılan oyun, o qıza düşdüyü vəziyyət onun başına gətirmək lazımdır. Sadəcə bu. Yəni, çünki onun ən ağır cəzanədir, soğuk olmalıdır. Yəni, onu bütün xalq istəyir, tək mənim istəyəmirəm deyir ki. Ən ağır cəza verilməlidir. Yəni, qanunların ölüm cəzası yoxdur da bizdə. Yəni, Azərbaycan Cinayət Məcəlləsində ölüm cəzası yoxdur, amma ən ağır, ömürlük cəza verə bilərlər. Ən ağır cəzanı təbii ki, ölüm cəzası daha uyğundur. Eləsinə ən ağır cəza verilməlidir. Yəni, elə insanlar yəni, sağ buraxılmamalıdır. Ancaq ona elə bir cəza vermək lazımdır ki, ancaq onu Nərminin başına necə iş gətiribsə, onu da elə onun başına elə bir iş gətirsin. Yəni, onu da yandırmaq lazımdır ki, bu dərs olsun eləsinə qatillərə ki, az yaşlı körpə uşağı yəni,
elə vəhşicəsinə, belə qəddarcasına öldürmək olmaz. Valla həmin o qatilə bizdə dəsən ölüm cəzasını ləğv eləyiblər, amma ona baxmayaraq onu birbaşa edam eləmək lazımdır. Mən ancaq onu deyə bilərəm. Çünki bu çox görünməyən bir hadisədir bu. Düzdür, Azərbaycanda güllələnmə, asma, xalqın qarşısında asıb onu yandırma qanunları yoxdur. Amma mən istəyərdim ki, onu xalqın içində asıb yandırmaq lazımdır. Çünki günəhsiz mələk balanızı yandırıb və dırnaqlarını çıxardıb ki, onun DNT analizi bilinməsin, öz izini itirsin. Allah böyükdür. Yəni, inanırıq ki, onun haqqı yerdə qalmayacaq. Ən ağır cəza. Özdə ki, cəmaat qarşısında elə cəza verilməlidir ki, hamımızın övladı var. Şəxsən kim olur olsun, mən qovumlar, kim olur olsun, ona ağır cəza. Daha ki, övladım olsa, ona ağır cəza verilməlidir. Sorğunu tam formatda kanalımızda izləyə bilərsiniz. İran, Ukrayna hava yollarına məxsus təyyarənin vurduğunu etiraf etdi. İran göyərtəsində 176 nəfər olan təyyarəni düşmən obyektinə bənzədib, qanadlı raketlə səhv salıb və buna görə də təyyarəyə raket zərbələri indirib. İran Ukraynaya məxsus sərnişin təyyarəsini bilmədən vurduğunu etiraf edib. Araşdırmanın nəticəsinə görə raket insan səhvi nəticəsində atılıb. İran prezidentinin sözlərinə görə raketlər insan səhvi nəticəsində atılıb. Həsən Ruhani hadisəni bağışlanmaz səhv adlandırıb. O, böyük faciədə həlak olanların yaxınlarına başsağlığı verib. Məlumata görə, hərbiçilər İranın inqilab keşikçilərinə aid həssas bir əraziyə yaxınlaşan Boeing-i düşmən təyyarəsi ilə səhv salıblar. İndiyədək İran qəzaya görə məsuliyyət daşıdığı barədə iddiaları rədd edirdi. Göyərtəsində 176 nəfər olan Boeing 737 təyyarəsi çərşənbə günü Tehran hava limanından havaya qalxandan bir neçə dəqiqə sonra qəzaya uğrayıb. Qəzadan sağ çıxan olmayıb. Qəza İranın ABŞ qüvvələrinin İraqdakı iki hava bazasına raket zərbələri endirdikdən bir neçə saat sonra baş verib. Raket həmlələri yanvarın 3-də Bağdatda general Qasim Süleymaninin öldürülməsinə cavab idi. Dövlət televiziyası ilə yayımlanan İran Silahlı Qüvvələri ABŞ qərargahının bəyanatında deyilir ki, Ukrayna beynəlxalq hava yollarına məxsus Boeing təyyarəsi hərbi əməliyyatlar bölgəsinə yaxın məsafədə olarkən yanlışlıq nəticəsində düşmən obyekti kimi qəbul olunub və bilməyərəkdən hədəf alınıb. Uçuş zamanı təyyarə İslam İnqilabı Keşikçiləri Korpusunun vacib hərbi obyektindən birinə çox yaxın olub, o forma və uçuş yüksəkliyi baxımından düşmən obyektinə bənzəyib. Yanvarın 11-də yayılan İran hərbiçilərinin bəyanatında belə qeyd olunub. Bəyanatda bütün günahkarların məsuliyyətə cəlb olunacağı deyilir. Sepahın Hərbi Hava Qüvvələrinin komandanı Briqada Generalı Əmir Əli Hacızadə məsuliyyəti öz üzərinə götürüb deyib ki, faciənin şahidi olmamaq üçün ölmək istəyib, ancaq artıq keçdi 176 nəfər bir səhvin qurbanı oldu. Ukrayna Prezidenti Zelenski isə İranın rəsmən üzr istəməyini və kompensasiya ödəməyini tələb edir. Hüquq müdafiəçisi Oqtay Gülalıyev dünən yenidən əməliyyat olunub, əməliyyat nəticəsində onun başında yaranmış artıq su çəkilib. Türkiyədə müalicəsi davam edən hüquq müdafiəçisi Oqtay Gülalıyev əməliyyat olunub. Onun əməliyyatı 3 saat davam edib. Bu barədə məlumatı hüquq müdafiəçisinin oğlu Əli Gülalıyev yayıb. Oqtay Gülalıyevin həkimi Mehdi Səsaninin sözlərinə görə əməliyyat uğurla keçib. Başında yaranmış artıq suyun çəkilməsi üçün beynin sağ tərəfinə şunt qoyulub. Vəziyyəti hazırda stabildir. Xatırladaq ki, Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın tapşırığına əsasən noyabrın 4-dən etibarən Oqtay Gülalıyevin müalicəsinə Heydər Əliyev fondu dəstək göstərir. Hazırda onun müalicəsi Türkiyənin Amerikan xəstəxanasında davam edir. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin xarici sularda üzən dəniz nəqliyyatı donanmasına məxsus Maestro Niyazi gəmisi Yunanıstanın İon dənizində qəzaya uğrayan qayıqdakı 3 miqrantın həyatını xilas edib.
Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin xarici sularda üzən dəniz nəqliyyatı donanmasına məxsus Maestro Niyazi gəmisi Yunanistanın İon dənizində qəzaya uğrayan qayıqdakı miqrantların xilas etmə əməliyyatında iştirak edib. Bu barədə Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi məlumat yayıb. Məlumata görə hadisənin baş verdiyi vaxt Rusiyanın Taganrog limanından Albaniyanın Durres limanına gedən və qəzanın qeydə alındığı ərazinin yaxınlığında olan Asko'nun Maestro Niyazi gəmisi bugün yerli vaxtla 9:14-də daxil olmuş SOS siqnalı əsasında dərhal köməyə yollanıb. Azərbaycan dənizçiləri təxirə salınmaz və peşəkar yardım göstəriblər. Onların səyi nəticəsində Əfqanistandan olan 1994-cü il təvəllüdlü Sultani Cəmşid, 2003-cü il təvəllüdlü Rızayi Cabbar, 1996-cı il təvəllüdlü Muhammed Rəşid adlı 3 miqrantın həyatı xilas olub. Daha bir nəfərin isə cəsədi sudan çıxarılıb. Ayanış Şiyə müzik efimin taleyi qismən də olsa həll olundu. Milli Televiziya və Radio Şurasının 102 tezliyi ilə bağlı elan etdiyi müsabiqənin ləğv olunması barədə qərar qəbul edilib. Buna səbəb isə müsabiqədə 3-dən az iştirakçının olması idi. Dünən Televiziya və Radio Şurası iclas keçirib. İclasda Şura tərəfindən Ümumi Respublika Radio kanalının açılması üçün Bakı şəhəri və Abşeron yarımadası ərazisində 102 MHz işçi tezliyinə 12 noyabr 2019-cu il tarixindən 12 dekabr 2019-cu il tarixinə dək elan edilmiş müsabiqənin nəticələri müzakirə olunub. Müsabiqədə iştirak etmək üçün 5 hüquqi şəxs sənədlərini şuraya təqdim etmişdi. Bunlar Real Təhlil İnformasiya Mərkəzi MMC, TV Media Azərbaycan MMC, Balans Studiyası MMC, İNSÇİM MMC, OMD Azərbaycan MMC idi. 3 iddiaçı TV Media Azərbaycan MMC, OMD Azərbaycan MMC və Real Təhlil İnformasiya Mərkəzi MMC sonradan müsabiqədə iştirak etməkdən imtina ediblər. Bu səbəbdən Milli Televiziya və Radio Şurası teleradio yayımı sahəsində lisensiya üçün keçirilən müsabiqənin qaydalarının 2.1.8-ci bəndinə əsasən Şura müsabiqənin ləğv olunması barədə qərar qəbul edib. Qeyd edək ki, 102 radio tezliyi vaxtı ikən milli qəhrəman jurnalist Çingiz Mustafayevin adını daşıyıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.